Füzyon Hakimiyyəti və onun məmuru kompost sədri Şəhriyar Mustafayevin iddiası ilə mən deməli, bir il istə işləri məhkum olmuşam. Yazdığım yazıya görə korrupsiya faktlarını işıqlandırdığıma görə. Mənim şikayətim həmin o 150 manat məhkəmə xərclərinin mənim boynuma qoyulmasıdır. Yəni bu qanunsuzluqdur. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Elçin Həsənzadə bildirir ki, o Mingəçevir icra başçısı haqqında tənqidi yazılar işıqlandırıb. O deyir ki, 2019-cu ildə icra başçısı və digər şəxs onu xüsusi ittiham qaydasında məhkəməyə verib və o həbs edilib. Əlavə edir ki, o həbsdən çıxdıqdan sonra həmin illərdə baş vermiş məhkəmə iddiası üçün onun 150 manat pul ödəməli olduğu deyilib. Şikayətçi baş vermiş haqsızlıqla bağlı aidiyyatı qurumlara müraciət edərək məsələyə aydınlıq gətirilməsini və tədbir görülməsini xahiş edir. Mingəçevir icra hakimiyyəti və onun məmuru kompost sədri Şəhriyar Mustafayevin iddiası ilə mən deməli, bir il istə işləri məhkum olmuşam 147-148 ilə. Yəni, mən yazdığım yazıya görə korrupsiya faktlarını işıqlandırdığıma görə, tənqid yazılarıma görə mənə elə bil ki, məhkəmə iddia qaldırıb həmin maddə ilə 147 ilə. Mingəçevir icra hakimiyyəti deməli 2019-cu ilin noyabrın 26-sında mənə elə bir il istə işləri, bir də 150 manat dövlət rüsumunun ödənməsi mənim boynuma qoyulub və məhkəmə xərclərini, amma iddianı da onlar qaldırıblar. Deməli, sonradan mən apellyasiya şikayətinə vermişəm həmin qərardan. Deməli, 2021-ci ilin mart ayının 2-sində icra hakimiyyəti və dediyim məmur məni həbs elətdirdi. Yəni, yuxarıda olan əlaqələrindən, müxtəlif üsulların məni, deməli, həmin o 147 və 148-ci maddə ilə 8 ay həbs atdılar. Güyə ki, mən onları təhqir eləmişim. Biri buynuzlu məmur və korrupsiya sözünə. Sözüm onda yoxdur. Mən həbsdən çıxmışam artıq bir ildən çoxdur. İndi baxıram ki, mənim üstündə 150 manat xərc var. Mən araşdırıram ki, bu xərci həmin mənim birinci məhkəmə qərarımla bağlıdır. Halbuki, bilirsiniz ki, dövlətin qanunları var da. Yəni, birinci instansiyanın qərarı, ikinci instansiyanın qərarı çıxandan sonra ləğv olunmalıdır. Yəni, mən artıq 8 ay həbs olunmuşam. Sənə şəhərliyib tuturmuşsunuz, onu bildik. Bəs yaxşı, bu birinci məhkəmənin qərarını niyə icraya yönəltmişsiniz? Axı, yəni, ikinci apellyasiya məhkəməsinin qərarı əsasdır da, əsas götürülür. Mən yəni həbsdə olduğuma görə. Sözüm yoxdur, mən Avropa Məhkəməsində bu işi göndərmişəm, amma mənim şikayətim həmin o 150 manat məhkəmə xərclərinin mənim boynuma qoyulmasıdır. Yəni bu qanunsuzluqdur.